أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Her bir qeybət edənin, tənə vuranın vay halına. O şəxs ki, mal dövlət toplayıb onu təkrar-təkrar sayır. Elə güman edir ki, var dövləti onu əbədi saxlayacaqdır. Xeyr, o mütləq hütəmiyə atılacaqdır. Sən hardan biləsən ki, hütəmə nədir? Bu, Allahın qaladığı oddur. Od ki, qalxıb ürəklərə çatacaq. Həqiqətən o od onların üzərində qapanacaqdır. Özləri də orada yüksək dirəklərə bağlanmış olacaqlar.